Deməli, Ulus otelimizdən çıxdıq artıq Bakımidə. Salatımız adı verdik, səhər yeməyimizi yedik. Avtobus bizi gözləyir, arxadadır. Gedirik şeyə, Trabzona. Birinci... Mikrofonu yoxdur, mikrofonu. Hə, mikrofonu bizim açıq deyil. Buradan birinci edəcək şeyə, gömrüyə. Sonra da gedirik şeyə. Maş, avtobusu unutulur, saxlayıb mən oraya. Hə, buradan birinci edirik gömrüyə. Sonra orada avtobusumuzu dəyişəcəyik. İndi bu Gürcü nömrəsindən də orada problem yaranır. Bir dənə avtobus götürəcək, o Türkiyə nömrəsindən götürəcək. Deyən avtobus orada bizi gözləyirəcək. Hə, sonra da turlarımızı eləyib, edəcək şeyə, otelimizə. Türklərin bu SAP dedikləri gömrüydən keçdiyəcək. Çox çəkmədi, bir haradasa 10 dəqiqə falan kestiyi çox adam yox idi, səhər idi. Həm də bizim qabağımıza gələn avtobusların ötdükü, onlardan arxaya düşməyək, keçəcək. Nəysə də, gəldik. Bu gömrük məntəqəsinin yanındayıq. İndi gedəcəyik birbaşa Aydər yaylası deyəsən ora. Oradan da sonra başqa yerə günorta yeməyi falan filan belə planacaq qələ ki, burada avtobusumuzu dəyişdik dediyim kimi. Gəldik deməli bu Aydər yaylası deyilən yerə. Dağın belə yuxarısıdır. Dağın biraz başıdır deyə bilərik, çox olmadı amma. Yuxarı qalxdıqca hava yaxşılaşır, amma aşağıda maşından qalxan yolda orada şeydir deyə çox belə dağların arasıdır deyə şey olur, hava olmur da. Amma belə yuxarı qalxandan sonra gözüsü bura yaxşıdır, qulaqlar batır, məlumə, nə, hər şeydən. Buradan sunmaq. Deməli, buradan düşəcək aşağı, haradasa bir saat yarım vaxtımız var. Sonra düşük edəcək, günorta yeməyə. Buradan belə videolar çəkəcəm. Dağın belə hər yerindən şeylər, şəlalə zədə axır, su axır, nə bilim. Deməli, Aydər yaylasının döşündə çayın belə şırıltısı ilə oturdu. Son mənim şərəfinə bilən çay burdu. HTL deyən çayları. Amma bomba çay deyən. Bakıda belə çay tapa bilməzsiniz. Belə yerlər çoxdur burada yolun qırağı ilə. Yavaş-yavaş düşəcək aşağı. Bir saat vaxtımız var. Burada fırlanmalar, sonra gedəcək yemək yeməyə. Aydər yaylasının əsas belə yoldan aşağı düşən yerdir belə. Burada deməli buludludur hava. Amma buludlu olsa da dəqiqə bir günəş çıxır, seyirləyir. Düz günəş çıxanda bir az yandırır, amma bu qədər hündürdə başqa bir şey gözləmək olmaz da. Hava belə aşağı düşəndə qabaqdan o qədər açıqdır ki, açıqlıqdır yəni qabağa doğru. Həm də dağlar da var, amma ki açıqlıq da var. Ona görə orta ilə gələn hava bütün belə küləyi gətirir yuxarı doğru. Dağların diblərində, bütün diblərində yox, hətta üstündə evlərdir. Düzdə o evlərdə olmaq bomba olardı. Çay tökülür. Nədir şəlalənin adı qısa? Gəlin tülü. Gəlin tülü şəlaləsi var. Bayaq çəkdiyim şəlalədir, o şəlalə deməli. Gəlin tülü nə edirlər? Şeyə, töküləndə ağ olur, düz gəlir aşağı doğru. O da gəlinin başındakı fataya oxşuyur deyə. Fatadır da, hə? Bəli. Fataya oxşuyur deyə şey deyirlər ona da. Gəlin tülü şəlaləsi deyirlər, qəşəkdir yəni. Dağın başından qalxır. Ora yəni şəlalənin başlanğıcına hiking eləmək super olardı. Başqa səfərə özümüz gələndə eləyərik, belə. İndi düşürük aşağı, belə yolun qırağı ilə hədiyəli əşyalar da satan yerlər var. Belə. Bu Uzungöl dedikləri yerə
gəldik, çıxdıq sonunda. Biraz belə xeyirtər hava var. İstidir, soyuqdur, bilmirəm. Bura istidir, yəni normaldır. Aşağıda gölün yanı çox soyuqdur, çünki aşağıdan külək vurur, spazinək ola bilmirəm də, qarışıqdır belə. Ona görə qayıtlıq gəldik, Yusalan köyünə götürmüşəm. Özüm də üstündən giymək hissin olmadığı üçün tıpoyam axımdan hissin götürməmişəm. Belə, düşürük aşağı gölün yanına. Belə, mən bilmirəm, dediklərinə görə əvvələ burada belə bu qədər şey olmayıb, ticarət mərkəzi olmayıb, ticarət şeyləri olmayıb. Son zamanlarda belə bu qədər ticarət şeylərini doldurublar buraları, ona görə çox sıxılıqdı. Suriyalı adamlar var. Yəni, burada işləyənlərin hamısı ərəb dilində bilirlər, ərəb denirlər yəni. Burada da başqa dilləri qozlamırlar, hamısı ərəblərdir. Çox qarışlıdır, onda içində içində. Yox, bu da yox. Qəhrəmizə baxma. Zənn əhli görürüm, görürüm. Tunar müəllimin falına bağırıb, bəli. Gözəl işıqlı yol görünür burada. Bax, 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 bura bax, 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 bax. Görürsən, sabah bu tərəfdə uzun işıqlı bir yol var. Çox gözəl bir yoldur o. Bax, bu tərəfdə böyük bir yaşayış yeri görsənir yolun elə bil ki sol tərəfində. Yəni yolun axırına çatmamışdı. Demək olar ki, o yolun işıqlı yolun başlanğıcındadır. Bu da o deməkdir ki, həm uğurlu bir o maşında yol yolum olacaq, həyat xəttim olacaq. Elə bu, başlanğıcı, o uğurlu xəttə başlayan kimdə maddi gəlirlərin də yaxşı olacaq. Bu tərəfdə isə, görürsəniz bir xoşbəxtlik rəmzi, xoşbəxtlik quşunun belə deyim də simvolu var. Baxın yaxından. Bu da ki, yaxın bir zamanda, yaxın gələcəkdə öz arzuladığın xanımla ailə quracaqsan. Bu tərəfə də görsəz, iki dənə sima var. Nə var ə, sima? İki sima görsənir. Baxın, baxın, bu xətlərində iki sima var. Bu qızdır. Bu qızdır. Bundakı, bu da oğlandır. Bu isə o deməkdir ki, bir qız, bir oğlan evladınız olacaqdır. Bunlar, bu dediklərim hamısı çox yaxın gələcəkdə həyata keçəcəkdir. Amma bu uğurlu yolun axırında isə o göstərdiyim yaşayış məntəqəsi, böyük yaşayış məntəqəsi daha da böyüyür, daha da genişlənir. Xanımın çoxdursam, nə var? Ataqıb, deyə burada var, bax. Alo. Deyə burada var, bax, görsəm, bax, görsəm, ağası da böyüyür. Hə, qaqa, hana, qaqiyi göstərir. Ağara, qaqa, böyüyür, görsəm, bax, buradan. Bu tip qəhvə fallarına baxdırmaq istəyirsinizsə, 055-920 əlaqə saxlayıb qəhvə olma düşə bilərsiniz. Hər həftənin şənbə günləri, cümə və şənbə günləri bu işlə məşğul olar. Yağış yağır. Mən də mikrofonumu çıxartmışam, indi bilmirəm səsimizə düşür, amma yağış yağsa da, olsa da belə havası pis deyil buranın, xoşuma gəldi, sərindir, yağış yağır arada. İyun ayıdır, bizdə yağış olmur bu vaxtlar, amma burada yağış var, bilmirəm. Normalda yəni, meşəriydi də əslində, yəni, indi məsələn, Şəkidə yağış yağır. Burada belə əslində. İstanbul deyil ki, hətta da Ankara deyil. Amma burada normaldır yəni. Belə də yol pasıqdır biraz. Dağın olmalı, normaldır. Asrasını çağa çıxırdı. Bir suyun rəngi batır, bir yanaşırdı. Bir dənə istirahat oradadır ki, burada bütün o tərəfdə yolun deyək, aşağı düşən yerdə sağ tərəfini bütün şeylər edirlər. Deyək, ticarət mərkəzləri falandır. Orada da adamlar çox sıxdır. Mən adamlar çox sıxılan yerlər. Sıxılan biri olaraq, intervət biri olaraq. Xoşma gəlmir, yəni. Xoşma gəlmir deyəndə, yəni çox sıxdır da, edin kimi xoşma gəlir. Məncə o qədər sıxılıq et kimi xoşma gəlir. Sıxılıqdır, yəni bir ton atraksiyon var. Bu qazanmaq üçün hamdirə birinin belinə minib soxuşdurublar hər şeyi. Orada da yəni heç bir şey alınmıyor, bu otuqda biz bir yoxdur. Bu tərəfdə amma dağın dibidir.
gəzirsən yəni ən azından. Belə. Sağ olsun. Sağ müəllim. Bizim üçün belə yaşıl yaxşı notlarımız var. Alıqdır. Artıq istədiyimiz qədər gəzə bilərik. Yarışdır. Yaxşı qaldı. Yarab çürüm bilirəm. Yaşıl da büyümüşüm. Az çək də onu. Pəncərədən daş gəlir, ay bəri bax, bəri bax.